dinleyiciler, her birinizin akşamı salamı olsun. Rəsmi məlumatlara göre Füzulinin Qaraxanbəyli, Qərbənd, Kənd Horadiz, Yuxarı Əbdürrəhmanlı kətləri azad edib. Cəbrayıl rayonu Böyük Mərzanlı Nüzgar kətləri azad edib. Ağdərə rayonu istiqamətində Murov Dağı silsiləsində yerləşən bir neçə postlar dağıdılaraq yüksəkliklər geri alınıbdır. Hal-hazırda indiki məlumata göre artık Murov Dağı silsiləsində bütün yerlərin hamısını Azərbaycan ordusu nəzarət edir. Dünən gecədən Cocuq Mərzanlı kəndində ermənilər atəş açması nəticəsində mülki şəxslərdən ölən və yaralananlar var. Rəsmi məlumatlar bu cürdür. Ruhiyyə var. Artıq ermənilər hamısını deməli bizim öz torpaqlarımızda ermənilər gəlib təxribat törədir. Onların hamısını bizim gözəl əskərlərimiz, gözəl döyüşçülərimiz hamısını buradan uzaqlaşdırıb. Deməli Allahın köməkliyindən qələbə yaxın günlərdədir. Çünki Azərbaycan haqqın tərəfidir. Azərbaycan haqqı dəstəkləyir. Bizim gözümüz heç vaxtı ayrısının torpağında olmuyub. Ermənilər gəlib bizim torpaqlarda təxribat törədir. Onlar yeni müharibələrə başlamaq istəyirdilər. Sağ olsun Azərbaycan ordusu, sağ olsun Azərbaycanın prezidenti. Onun sayəsində bütün torpaqlarımız azad olacaq. Allah qoysa, yaxın günlərdə müjdə qələbəsi ilə bu köçkünlər, qaçqınlar hamısı öz dədə-baba torpağına qayıdacaq. Sağ olun. Sakinlərin əhval-ruhiyyəsi? Sakinlərin əhval-ruhiyyəsi çox əladır. Hamı öz evində, hamı öz işində, gücündə. Heç bir yerə qaçma zat yoxdur. Hamı bu dəqiqə kadınlar da, uşaqlar da, hamısı son damla qanına qədər vuruşmağa hazırdır. Döyüşə hazır. Biz özümüz Kəlbəcərliyik. Bax bu dəqiqə mən, bax 66 yaşım var. Bax inan, bax bu dəqiqə hazıram gedəm döyüşə. Prezidentimizə güvənli, ordumuza güvənli, çox gözəl olacaq. Yaxşı və döyüşçü olun. Yaxşı ordumuz var, güclü. Çox gözəl. Əhval-ruhiyyə necədir? Əhval-ruhiyyə çox gözəl. Qələbə xəbərini necə qarşıladınız? Süper. Çox sevindim. Azad olunan torpaqlarımız. Ordumuza, Allah bütün cəmi ordumuza kömək olsun. Başda prezidentimiz olmaq şərtindən Allah hamısını canını sağ eləsin. Biz ancaq qələbə arzulayırıq. Kəlbəcərdə olaq. Özüm Kəlbəcərliyəm. O günləri arzulayıram ki, Kəlbəcərdə olaq. Çox sağ olun. Və biz də bildirik ki, biz bütün məlumatları rəsmi Müdafiə Nazirliyinin məlumatları təsdiq olmandan sonra veririk. Hal-hazırda cəhbənin döyüş bölgəsində buradayıq. Döyüş davam edir. Artilleriyadan ateşler davam edir. Biz izləməyə davam edin. Biz sizə bugün bütün məlumatları çatdırmağa davam edəcəyik. Bölgədəyik. Bölgədən Teymur Kərimov, Kanal 13 üçün.